Assalomu alaykum, hurmatli yurtdoshlar, hurmatli obunachilar, hurmatli yaxshi insonlar. Xudo xolosa bizga Yangiariq tumanida o'z ofisimizni, o'z shu studiyamizni ish faoliyatini boshlaganini e'lon qilaman. Hürmetli abunatçılar, bize yeni iş faaliyetimizde başladık. Bemalar, müracaat etişleriniz mümkün. Bir de nav hizmetler bağ değişsinizle. Milli Media Studiyası, kamera xidmətləri, fotosessiya, hər xil həcmdəki surətlər, toy, bəzin, təşkil, pullası, həmməsini altın təsmələrə müxullat verəmiz. Təsisdə telefon nömrələri duradır. Beymalar konqraq qılıb, bağlanışlarınız mümkün. Blogerlik xidmətləri gərək olsa, təbrik layihəsi, reklama xidmətləri, bərçəşi internet xidmətləri gərək olsa, Beymalar müraciət etişləriniz mümkün. Yengərik 24 kanalının ofisi açıldı. Yine xuda xalasa, təsvirimizin sifətinə 100% garantiya verəmiz. Bemalar müraciət etişləriniz mümkün. Hər bir abunatçıma 10% skip qəbulən qılıb verəmiz. Şu videonu kengiraq tarqalış üçün bir-bir like basıb verirsəyiz sorayman. Mənzilini istətib ötəmiz. Yengərik tümənini şu sentrində caylaşqan, şu rəgəl fil fursağınızla adresini düşündürəməm. Hər çəkinizə rəhmət. Şu toylada görüşmək nəsib qılsın istəmən. Sağ olunla, salamət olunla. Bunda runim, bunda kamera. Məsəl toya geçə qalsın, vallaha. İstəyəm. Sağ olun, salamat olun. Sizlerle yakışımda görüşmek gerçek olsun.